Salam əziz izləyicilər, bugün biz sizə kokteyl hazırlayacağıq. İsti yay günləridir, uşaqlar da, böyüklər də kokteyli çox xoşlayır. Biz bu günləri çiyələk mürəbbəsindən hazırladıq, çox ləzzətli də çıxdı. Bunun üçün 400 ml süd lazımdır, 200 qram dondurma. Bunların hər ikisi soğuq olmalıdır ki, yaxşı köpüklənsin. Və blenderla çalırıq köpüklənə kimi. Və bura çiyələk mürəbbəsini əlavə edirik. Bir daha blenderla çalırıq. Artıq kokteylimiz hazırdır. Siz hansı meyvədən istəsiniz edə bilərsiniz. Hətta qara şokolad da vura bilərsiniz. Siz də hazırlayın, noş olsun. Videomu bəyəndiyisiniz, kanalıma abunə olub, like etməyi unutmayın. Sağ olun.